Tibb bacısı çatışmazlığı xəstələrin ölüm riskini artırır. İngiltərədəki Southampton Universitetinin tədqiqatçıları tibb bacısı çatışmazlığının xəstələrin sağlamlıq vəziyyətinə təsirini araşdırıb. Tədqiqat zamanı 4 İngilis Milli Səhiyyə Xidməti saytında 2015-ci ilin aprelindən 2020-ci ilin fevralına qədər təxminən 214 min xəstəxanaya daxil olan cərrahi xəstələrin və işçilərin məlumatları təhlil edilib. Məlum olub ki, tibb bacılarının və tibb bacısı köməkçilərinin çatışmazlığı infeksiya və digər mənfi nəticələr də daxil olmaqla daha yüksək ağırlaşma riski ilə əlaqələndirilir. Cərrahi əməliyyatı keçirən xəstələrin təhlükəsizliyi çox vacibdir və müvafiq sistemlərə, siyasətlərə və prosedurlara təsir göstərir. Bu tədqiqat iş yükünün də əhəmiyyətli olduğunu xatırladır. Cərrahiyyə şöbəsinə daxil olan və çıxan xəstələrin təhlükəsizliyini təmin etmək üçün palatalarda tibb bacısı heyətinin olması çox vacibdir deyə tədqiqatın müəllifi və İngiltərədəki Southampton Universitetinin baş elmi işçisi Paul Meredith açıqlayıb.